kadın korona iğnesini satıp 2 ay bundan kabak televizyorda değilim. İndi gizliler 30 bin mahtar pul verip bağlamışam. Onu ben nereden çıkartmalıyam? Əlillik pensiyaları kəsilən Ağcabədi rayon sakinləri xəstəxananın baş həkiminin rüşvət istədiyini iddia edirlər. Xəstəxananın inzibatı binası önünə yığılan sakinlər baş həkimin əməllərinə qiymət verilməsini tələb ediblər. Niyə baxmır bu ölkə bizə? Niyə prezidentimiz baxmır bizə? Bizim kimi can qoyub qan tökən veteranları niyə sağ salmırlar? Niyə baxmırlar? Məhbubə özünün yoldaşıydı. Məhbubə xanım. Niyə baxmır Məhbubə xanım? Ağcabədi rayon, Nafşar kəndi, 2-ci qrup, Qarabağ əli, Aslanov, bir zaman bir eləm oğlu. Şəkidən bir dənə Tərana xanım gəlib, baş həkimdir. Ancaq pul istəyir, qardaş, bax, budur ana, nəvəmin sənətin. Bedəlmə deyir, cəhənnəm olçuq. Pulun var, giriş yoxdur, suyuş. Heç kim gizlənməsin, imişlidən biri gəlib, Şəkidən də biri. Ancaq alverlə məşğuldur, bu binanı xaraba qoydu, qoydu oyra. Zadın, korona iğnəsini satıb, 2 ay bundan qabaq, televizorda deyilib. İndi gizləyirlər 30 min mahtar pul verib bağlamışam. Onu mən hardan çıxartmalıyam? Tərana xanım deyir. Nə deyirsən? Qırağa dur. Gəlim qırağa dur. Man olma. Qırağa dur. Man olma. Pul yığır bunlar da bir-bir cəmaatı boşlayıb dənlər. 5 manat hərəsindən 2 manat, 3 manat, 5 manat. Man olma. Pul yığırlar. Gözünü kör eləyəsən sonra pensiya. Bəli. Gecək onu demir, deyə Fərət müəllim. Bax deyir pulu ver. 1500-2000 manatı ver, get ot evində. Yoxdur da, canın çıxsın, get ot evində. Gəl ol, gəl ol, düşsən. Ey, bax, necə deyildi, ona eşidir də. Eşidir, bax, orada eşidir. 8 ildir xəstədir, maşındadır. Yataq xəstəsidir, ürəyi qısılır. 8 ildir pensiya almır, deyə, baba, oradadır. Maşında çəkə bilərsiniz. Gəlin hamımız, hamımız gəlin dərdəyin, ay bəl baxmıyım. Qanunu dayandırırlar. Amma sana da müraciət edəmişəm, resmi bu qalpa. 2000 manatı mən hardan alım kişinin günündə verim ona? Hər aniye harda, Şəkidən buraya qazancı əli bu. Qoyun kimi, yəqin olan yoxdur, hamını qoyun hesab edilər. Milletin başına hiç salsın. Bir tane şekil arvadı, bir tane de müşteriden gelen o. De oda bak, oturup orada bak. Gelip der, pulu düzgün yok. De oturup orada işinir, gel gidin yüzüne karşı diye. Bura gelip çekmekten ölü 7 ay, 8 ay. Kan tövmüşük, can koymuşuk, torpak uğrunda. Ha bak bir gün. Doğunca rehberimiz bizi eşidi fidenle, bize bir çare vereceğiz. Ha bak. Var idi uşağın. Əsgəri yuvasına qədər, ne xəstə deyirdi, gündəmiyyədik bu xəstə. Cənab prokurordan xayiş edirəm, Kamran Əliyevdən, neçə dəfələrlə qəbulunda doğmuşam, xayiş edirəm bizim dərdimizə bir çare çəksin. Nə olar, Karusya hardadır? Karusya gəlsin, mən pulu verim, bunlara tutsun aparsın da. Pulum yoxdur verməyə. Yoldaşımı gətmişəm, 11 ildir pensiyalı, limfa vəzinin vərəmindən, aprasiyayla, ne? Pulum yoxdur mənim. Deyə oturub orada, durub orada. Uşaq evdə ağzını bağlamış. Çıxı gəlir, durub evi yandıra. Hər bir vətəndaşı bir xəstəni, xəstədən hər ədən 5 manat alır, burada mühafizəçi işləyir. Haradaydı bunlar müharibə vaxtı? Müharibə vaxtı haradaydı, zəbiriniz ortaya çıxmamışdır. Can qanlar indi təlifsiz deyəsin, cəhənnəm olun, çıxın gedin. Hanı bu ölkənin rəhbəri? Niyə baxmır bu millətə? Buna bax, az qalır mən öldürə, onu da çək, dartınanı da çək də. Anlan bəri mənim üstümə hücum eləyəni də çək, də çək, bax, oduran onu. Çək, verəcəm polisi onu. Tələsi mənə sənə səni köpü elə alıcam. Bax, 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 dartıranı çək, anlan bəri dartıranı çək yine. Çək, bax, onu subuta yetizirək. Millət başına kül düşübə, millətin bir yeri yedirlənmir.